Değerli sənətkarımız Flora Kərimova 80 yaşında şöhrət ordeni ilə təltif edildi. Müxalifəti neçə gündür durmadan vuran Flora Kərimova axır ki arzusuna çatdı. Məni bir məsələ düşündürür. Neçə illərdir müxalifət olan Flora Kərimova niyə 80 yaşında altını vurdu yerə? Axı buna nə gərək var idi? Nə vadar elədi Flora Kərimovanı ki, o cür hörmət sahibi, o cür izzət sahibi, hamının sevimlisi Flora xanım bir şöhrət ordeninə görə həqiqətən də bütün hörmətini müxalifətçilər içində, onu sevənlər içində itirdi. Bunu dəyərdimi Flora xanım? Yəqin ki, bu video sizə gəlib çatacaq. Həqiqətən də sizin yerinizə utanıram. Utanıram ki, sizin kimi sənətkar, sizin kimi, belə deyək də, ürəyi təmiz olan insan günləri, Əliyevi tərifləyir. Siz məgər bilmirdiniz ki, Əliyev quldurdu, Əliyev cinayətkardır. Əliyevin xalqı bugünə kimi aldadılması, xalq günləri onun əlindən zar-zar ağlaması. Məgər bunları bilmirsiniz mi? Siz günləri xalq artistisiniz. Necə siz həmən o şöhrət ordenini İlham Əliyevdən qəbul etdirsiniz? Həqiqətən də mən artıq kəlmə istəmirəm, çünki nə qədər olmasa da sizə neçə illər hörmət bəsləmişəm, amma onu deyim ki, gözümdən it kimi düşdünüz. İlham Əliyev, hamını pulla almaq olmur, haddi bil. Axırı yoxdur sənin. Sən axırı tarixin zibilliyidir. Bunu belə də qəbul elə.